Hər vaxtınız xeyir olsun, hörmətli həmvətənlər, əziz mədəniyyət işçiləri. Mən Mustafayev Eldəniz Bəhmənoğlu, Respublikanın əməkdar mədəniyyət işçisi, Bərdə Regional Mədəniyyət İdarəsinin tabeliyində olan Yevlax Şəhər Mədəniyyət Mərkəzinin direktoru. Bildiyiniz kimi, Yevlax Şəhər Mədəniyyət Mərkəzinin nəzdində bir neçə öz fəaliyyət dərnəyi fəaliyyət göstərir. Onlardan da biri, Respublikamızda çox geniş tanınmış, yaxşı səviyyədə qəbul olunmuş ailə vokal folklor ansamblidir. Ansamblin bədii rəhbəri, Qara Məmmədli Kənd Mədəniyyət Evinin direktoru Ədalət müəllim Əhbərovdur. Ədalət müəllim bu ansamblda öz ailə üzvləri ilə fəaliyyət göstərir. Bir neçəsinin adını mən sizə deyə bilərəm. Yəni, Ədalət müəllimin oğlu, mədəniyyət işçisi müğənni Orxan Əkbərov, eyni zamanda Ədalət müəllimin oğlu, gözəl zərb alətlərinin mahiri ifaçısı Sərxan Əkbərov, dayısı oğlu Oktay Musayev və bugün biz Ədalət müəllimin evindəyik. Yəni, evdə, qal evdə yarat aksiyasına qoşularaq Ədalət müəllimin dəvəti ilə onun evindəyik. Çalışacağıq ki, kiçik bir ansambl ilə vətənpərvərlik mövzusunda elə Ədalət müəllimin ifası ilə ailə folklor ansamblinin digər adların çəkdiyim üzvlərinin ifası ilə vətənpərvərlik mövzusunda kiçik bir kompozisiya yaradaq. Mən də çalışaram ki, vətənpərvərlik mövzusunda Ədalət müəllimə qoşulub neysə bir neçə poezamızdan canlandırmağa çalışaram. Mən də hər birinizi salamlayıram, mədəniyyətçilərinin hamısını salamlayıram. Çox xoş gəlmişsiniz. Mən də bu tədbirə qoşulub, yəni evdə qal, evdə yarat aksiyasına. Mən də öz ailəmizlə bir yerdə, öz evimizdə, mən hörmətli Eldəniz müəllimi, Raq müəllimi özüm dəvət eləmişəm bizim evimizə. Yəni mən deyirəm ki, burada biz də bir fəaliyyətimizi göstərək. Biz də xalqımıza, elimizə, obamıza qabiliyyətimiz nədir onu yerinə yetirək. İnşallah. Çox xoş gəlmişsiniz. Əlimizdən gələni biz də xalqımıza, elimizə, obamıza, Eldəniz müəllim, biz də çatdıraq. Sevgilim seyrə çıxaq, burada gəlik baharı Sevgilim seyrə çıxaq, burada gəlik baharı Gül açır qəlbimizin əşirin arzuları Gül açır qəlbimizin əşirin arzuları Anadır arzulara hər zaman qaradar Qanşar dil dodağım tərkəman qaradar Qarabazan qarabağ ana yurdu Çəbəllərdə gəzir Vaqifin şux gözəli Ay, çölüm yana, bülbül kimi şeydər vətəndir Qarın yana
Azərbaycan boydadır. Ürəyim Azərbaycan bütün dünya boydadır. Elə hey daş atırlar könlümün aynasına. Elə hey çalışırlar daş deyə aynasına. Oğrunda illər boyu sərt qayalar çatdığım, qanımın bahasına qazandığım, tapdığım azadlıq dediyimiz o müqəddəs neyməti, əqidəni, məsləki, zərim zorun gücünə əlimdən almaq üçün, ucalan bir bayrağı ayağa salmaq üçün, əzəm var, əzlən var, yanan var, yaxılan var, yadların ayağına qul kimi yıxılan var, sul kimi səyələn var. Mən neçə arzular yorub, neçə sular yarmışam. Mən onu əcdahın arzundan qopartmışam. Demə ki, bu ölkənin sahibi yəsi yox. Demə ki, əsər bir qılıncın qını var. Yəsi yox. Bu ölkənin başında başçı da var, baş da var. Vətəni həqdən sevən əsr vətəndaş da var. Bayraq azadlığım var, başım üstə yerlənir. Torpaq azadlığım var, düzləri sümbürlənir, çölləri çiçəklənir. Alış ocağım mənim, yerlən bayrağım mənim, oxu dodağım mənim, azadlıq nəğməsi. İstiqlal havasını ürəkdə yanan ışıq, damarda qan oxsun, Azərbaycan oxsun, Azərbaycan oxsun, Azərbaycan oxsun. Hacer dayan
mədəniyyət işçiləri, vətənsevərlər, bir daha hər birinizi salamlayırıq. İndi isə Ədalət Əkbərovun ifasında, yəni Ailə Folklor Ansamblının bədii rəhbəri Ədalət müəllimin ifasında bir orta sarıtel açıq havası ilə sizləri salamlayırıq. Buyurun Ədalət müəllim. Sarmaşıqlar ayağıma dolaşsın. Ziyarət eyleyim qərib atanı. Üzümü söküyüm solmuş şəklinə. Süzülsün gözyaşım axsın, qarışsın. Həsrətdən gözləri dolmuş şəklinə. Hər bahar gələndə, hər bahar gələndə kövrəlirəm mən. Kaçıp kendimize gitmeyin gelir. Ayrılık bir anlık gönlüm, kederden. Uçup kendimize gitmeyin gelir. Köçüp kendimize gitmeyin gelir.
dağlardan çekilir gözüm. Dumana bakmaktan duman olmuşam. Adaletin sinesinde telli saz, Habil'in elinde keman olmuşam. Yaman olmuşam. Derdi Şehriyar'ın dilinden alır, Odu Fizuli'nin külünden alır, Şam'ın hayatını elinden alır, Eryan olmuşam, daman olmuşam, yaman olmuşam. Ne giley ne de ki şikayet edim, Şirin söhbet edim, hikayet edim. Bir zaman bəxtəvəz mücayət edim. İndi ah olmuşam, aman olmuşam. Ay, Allah, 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 ay, Allah,